Azərbaycanda yeni müavinət növləri təsis edilir. Bu, Ötənci Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin iclasında müzakirə edilən və plenar izləsə tövsiyə edilən sosial müavinətlər haqqında qanuna tətbiq edilən dəyişikliksinə cavab. Layihə əsasən himayədar ailəyə verilmiş uşağın, o cümlədən 18 yaşadək 50 müəyyən edilmiş uşağın tərbiyə edilməsinə görə aylıq, himayədar ailəyə verilmiş uşaqlara mövsümü geyim alınması üçün bir dəfəlik müavinətlər təsis edilir. Hümaydar ailəyə verilmiş uşağın, o cümlədən 18 yaşına dək əlliyə məhəl edilmiş uşağın tərbiyə edilməsinə görə aylıq və hümaydar ailəyə verilmiş uşaqlara mövsümü geyim alməsi üçün bir dəfəlik müavinətlərin təyin olunma şərtlərində müəyyənləşib. Layihəyə əsasən hümaydar ailəyə verilmiş uşağın, o cümlədən 18 yaşına dək əlliyə məhəl edilmiş uşağın tərbiyə edilməsinə görə müavinət hümaydar valideynlərlə müvafiq icra hakimət orqanının müəyyən etdiyi qurum arasında 0-18 yaş arası uşağın O cümlədən 18 yaşınaadək əlliyi mənədilmiş uşağın himayədar ailəyə verilməsinə dair müqavilə bağlandığıda, himayədar ailəyə verilmiş uşaqların mövsümü geyim alınması üçün müavinət himayədar valideynlərlə müvafiq icra işmət orqanının məəyyən etdiyi qurum arasında uşağın himayədar ailəyə verilməsinə dair müqavilə bağlandığıda təyin ediləcək. Eyni zamanda himayədar ailəyə verilmiş uşağın, o cümlədən 18 yaşınaadək əlliyi mənədilmiş uşağın tərbiyə edilməsinə görə Müavinət himayədar valideynlərlə müvafiq icra hakimət orqanının müəyyən etdiyi qurum arasında uşağın himayədar ailəyə verilməsinə dair bağlanmış müqavilənin qüvvədə olduğu müddətdə müavinət ayrılacaq. Himayədar ailəyə verilmiş uşaqların mövsümü geyim alməsi üçün müavinət himayədar valideynlərlə müvafiq icra hakimət orqanının müəyyən etdiyi qurum arasında uşağın himayədar ailəyə verilməsinə dair müqavilə bağlandığıda sonra ildə 4 dəfə mart, iyun, sentyabr və dekabr aylarında ödəməklə həmin müqavilənin qüvvədə olduğu müddət təyin ediləcək.